Salam, hörmətli izləyicilər. Bu dəfəki qonağımız hərbi ekspert Tərlan Eyvazovdur. Tərlan bəy, xoş gördük. Xoş gördük, hörmətli Səxavət bəy. Dəvəti üçün təşəkkür edirəm. Həm də tez-tez sənin dəvətlərə və müsbət cavab verə bilmədiyim üçün də məlum səbəbdən üzr istəyirəm. Amma baş verən hadisələr onu göstərir ki, biz mütləq şəkildə ən azı bir vətəndaş olaraq bunlara bildiyimizdən münasibət bildirməliyik. Az saylı da olsa bizi dinləyənlər, tamaşa edənlər yəqin ki, bundan nədəsə bir faydalansalar bizə də çox xoş olur. Tərlan bəy, ümumiyyətlə bu İran mövzusu gələndə Azərbaycanda bir çoxları bunu elə bir həddə gətirib çıxartmışdı ki, yəni ancaq gülməli bir vəziyyətə gətirib çıxartmışdılar. Amma Azərbaycanda mən deyərdim ki, sırf bu sahədə olan sırf hərbi ekspertlər arasında yeganə siz idiniz ki, ümumiyyətlə bu İran ordusunun gücünü, ümumiyyətlə İranın hazırki vəziyyətini və yaxud da ki, İranın ümumiyyətlə nələr edə biləcəyini həmişə deyirdiniz. Yəni çəkinmədən bunu həmişə deyirdiniz və obyektiv şəkildə yanaşırdınız bu məsələyə. Və İranla İsrail arasında, yəni artıq ikinci bir toqquşma baş verdi. Aprel ayında bir dəfə olmuşdu. O zaman İran həm dronlarla, raketlərlə zərbələr endirmişdi və ikinci toqquşma baş verdi. Bu dəfə İran sırf ballistik raketlərlə və hipersonik raketlərlə ümumiyyətlə İsrailə zərbələr endirdi. Açığı heç kim bunu gözləmirdi, amma proses ona gedirdi ki, obyektiv yanaşanda proses ona gedirdi ki, İran bunu eləyəcək. Elə sizə sualım bu yöndədir. İranın bu raket zərbələri indirməsinin əsas səbəbləri nədir? Ümumiyyətlə və bu raket zərbələrinin xarakteristikasını sizdən istəyəcəm. Niyə görə? Məsələn, müasir müharibələrdə biz çox şeylər görürük. Mülki əhalinin vurulması, mülki obyektlərin vurulması və digər məsələlər var bu işin içərisində. Ona görə də bu məsələni sizdən incələməyinizi istəyirəm. Buyurun. Olub, dediyim sualın əvvəlində ki, vurguladığım məsələ var. Məsələ ondadır ki, ümumən düşünürəm ki, hər bir şərhçi, yəni özünü ekspert sayan və bu adda iddia olan şəxs birinci növbədə tərəf bilməməlidir. Təbii ki, sən mənsub olduğun dövlətin vətəndaşsan, həmişə onun təəssübünü çəkməlisən. Amma məsələ ondan gedir ki, əgər sən doğrudan da kənarda baş verən hadisələri mütləq şəkildə izah etməyə çalışırsansa, sən gərək obyektiv olasan, sən gərək bu sahəni yaxından öyrənəsən və kimlərinsə xoşuna gəldi, gəlmədi və yaxud özünün ambisiyandan çıxış etməməlisən. Və biz də səninlə və digər sənin həmkarlarınla həmişə bu yöndə söhbət eləyərkən İrana kimin bu və ya digər münasibətinin olmasından asılı olmayaraq obyektiv qiymət verməyə çalışmışıq. Bugün də dediyin kimi bu məsələlər gəlib yerinə tapanda bizim də təbii ki deməyə sözümüz olur və heç nədən də çəkinməyən utanmır. Amma yoldaşlar var ki, dalı bugün belə deyə bilər, başqa telekanalda başqa cür deyə bilər və o dövrün nəbzinə uyğun olaraq fikirlər söyləyə bilər. Ancaq onlar bir şey unutmasınlar ki, heç də hamı tutalım kütləvi şəkildə nəyinsə dalına düşüb yetmir. Elə şəxslər var ki, və mütləq şəkildə mən düşünürəm ki, sənin də bütün proqramların, materialların həmin şəxslərə yönəlib. Onlar bunu incələməyi bilirlər və kiminsə haradasa nəyisə deməsini çox yaxşı bilirlər, xatırlayırlar. Ona görə də adam gərək geriyə dönərkən səhvləri etiraf etmək olar. Heç də heç kəs 100% hər şeyi bilə bilməz. Amma ümumən gördüyünü, anladığını demədən, onu gizlədib, kiminsə xoşuna gəlmək üçün ümumiyyətin, camiyənin əksəriyyətini. Bunu demək mənəli gəlir ki, bir cünövbədə peşəkarlıqdan uzaq məsələdir, mən də tərbiyyət məsələsidir. Gəldim dediyim məsələyə, məsələ ondadır ki, hər hansı bir ölkəni tədqiq edib onun haqqında fikir söyləməzdən əvvəl gərək bir balaca həmin sahəyə onun fikir verəsən və oradan müəyyən məsələləri oxuyub, öyrənib, ortaya qoyasan. Məsələ ondadır ki, biz İranı həm tək bir qonşu ölkə olaraq yox, həm də axır uzun illərdən bəri müşahidə edirik və mən ola bildiyin kimi dəfələrlə müalicə xarakterli səfərlərim olub və orada olan ilk səfərimdən sonra o ölkə haqqında bu vaxta qədər oxuduqlarım alt üst olub. Başlamışam çox ciddi şəkildə ən əsas da bizim sahəyə aid olan məsələləri tədqiq etməyə və təbii ki, hərbi sahənin özü də mütləq şəkildə hər bir ölkənin iqtisadiyyatından asılıdır. Və bu günləri İran iqtisadiyyatı tutalım regionda olan ölkələrdən ümum daxili məhsuluna görə bir qədər Türkiyədən geri qalır.
Və İran iqtisadiyyatının 3,5% bu vaxta qədər hərbi xərclərə ayrılırdısa, artıq son illərdə bu xərclər yüksəlib. Təbii ki, İranın bir qədər o məxfilik şəraitində olduğuna görə bəzi rəqəmləri biz bunu hardasa 4 və 5 arasında götürə bilər. Bu isə az rəqəm deyil. Bildiyimiz kimi Avropada, NATO ölkələrində bu hardasa 2% üzərində. Biraz artıq. Rusiyada artıq bu hardasa 5-6% üzərindədir. Çünki bildiyimiz kimi orada məlum müharibə gedir. Amma İran son illərdə olduqca bu sahəyə böyük diqqət ayırıb, əsas texnologiya sahəsinə böyük diqqət ayırıb, raketlərə çox böyük diqqət ayırıb, qaldı ki, onun quru qoşunlarına, qurudan müdafiəsinə. Burada İranın çox böyük üstünlükləri var. Və ta qədimdən bugünə kimi, indi bəzi bizim millətçilər ona İran adlanan bir areal deyirlər, ölkə deyirlər, amma faktik olaraq bugün İrandırsa, biz də təbii ki, İran deməliyik. Əgər həmin ölkənin coğrafiyasına fikir versən, o dörd bir tərəfdən böyük dağlarla əhatə. Onun yalnız orta hissəsində hardasa farslar yaşayır. Orada biraz düzənlik var. Və o dağların özü də daima bu ölkəni birinci növbədə təbii bir sədd olaraq yadelli işğallardan qoruyub. İran o dağları aşaraq, yəni İranda olan dövlətlər, onun əksər son minillikdə təbii ki, orada türklər hakimiyyətdə olub, bizim soydaşlarımız. Bir çox ölkələri fəth etdikdən sonra bəzən ki, elə olub ki, geri çəkiliblər, məğlub olur, yenidən həmin o sədlərin arxasına çəkiliblər. Və amma indiki halda olan ərazini itirməyiblər. Təsəvvür edin ki, birinci dünya müharibəsində Türkiyənin ərazisinə boyda idi, İranın ərazisinə boyda idi. Türkiyə nə boyda ərazidən məhrum oldu, İran isə bir qarış olsun, baxmayaraq ki, çox zəif bir dövlət idi, qacəriyyələr oldu, sonra pəhləvilər gəldi, xarici qoşunlar var idi orada. İran yenə də bir çox faktorlara güvənərək öz ərazi bütövlüyünü həm birinci cəhan savaşında, həl ikinci cəhan savaşında qoruya bilibdir. Gəldik bugünkü məsələ, yalnız mən belə düşünürəm ki, ümumən böyük dövlətlərin, istər Rusiyanı götürək, istər Türkiyəni götürək, yəni böyük tarixi olan, imperiya olan dövlətlər, istərsə İranın özü də, bunlar hər hansı bir formanı dəyişməklə o böyük tarixlərdir, o böyük dövlətçilik ənənəsini yaşatmağa çalışırlar. Bunu 17-ci ildə Rusiya da elədi. Yəni Rusiya artıq dağılıb gedirdi. Və təbii ki, bunu görən çıxar çəkildi, gəldi burjua demokratlar, onlar qoruya bilmədi. Və kim çıxdı meydana bolşeviklər? Onlar isə ölkəni nə edirlər? Əvvəlkindən də qüdrət hala gətirdilər. Və görəndə ki, artıq ölkə dağılır, 91-ci ildə yenədən bir formasiya elədilər. Və bugünkü Rusiya gördüyünüz kimi həmin ambisiyalarını yaşayır. Eləcə də Türkiyə, Atatürk cənnət məkanının vasitəsilə ölkəni tam dağılmaqdan xilas edə bilib, heç olmasa bugünkü qüdrətli bir formada saxlaya bilib. Və İranın özündə də şah rejiminin dəyişilməsinin özü də bugünkü teokratik bir dövlətin meydana gəlməsi sırf dini ideoloji üzərində qurulması da onunla bağlıdır. Yəni belə götürsən, İranda olan o istər ticarət olsun, istər deməli şəxsi əmlaka, ondan sonra bütün insanların da bu şəxsi vəsaitinə olan münasibətlər elə dəyişikliyə uğramayır. Ancaq orada bir ideologiya, yəni güclü bir ideologiya və ona görə də o dövrdə də zəifləyən digər dövlətlərdən, imperialist dövlətlərdən asılı olan bir rejim, şah rejimini bax belə bir ideoloji bir dövlət əvəzi və bugün də hələ ki 40 ildən artıqdır ki, bu rejim davam eləyir, yaşayır, İran əvvəlkinə nisbətdə də çox-çox qüdrətdir. Və o dövrdə o İsraildən asılıydısa, Amerikadan asılıydısa, bugün onlara meydan oxuyur. Və bu meydan oxumasının da səbəbinin kökündə təbii ki, ideologiyadan başqa həm də iqtisadiyyat durur ordudur. Bugünkü ordusunu biz götürsək, təbii ki, müəyyən o sahələrdə əsas, təbii ki, İran bugün məlum rəsmi bəyanatlara görə deməli, atom silahı yoxdur. İsraildə bu var, Amerikada bu var. Amma İranın quru qoşunlarını götürsək, bugün onun istər müdafiə nazirliyinə daxil olan, istər bəsicə, istərsə də ki, təbii ki, sepaha daxil olan qüvvələrinin sayı 630 min deyilsə də 1 milyon yarımdan çoxdur. Və onlar istəsələr bir gün ərzində 1 milyon adamı silahlı şəkildə meydana çıxara bilirlər. Yəni, bunlar daimi məşğul olurlar hərbi təlimlərlə. Eləcə də ehtiyat qüvvəsi 12 milyondan çoxdur. Çünki əhali artıq
100 milyona çatmaqdadır. Yəni üzr istəyirəm 90 milyonu keçməkdədir verilən son məlumatlara görə. Yəni əhali bu gün dünyada 15 yaşından aşağı olan əhaliyə görə ən öncül yerlərdən birini gedir. Yəni əhali gəncdir. Bilirsən, əhalidə demoqrafik problemin heç bir problem, amma bu problemlər digər ölkələrdə var. Rusiyada var, Ukraynada var, elə İsrailin özündə var. Bu az şey deyil. Bəzən buna elə belə baxırlar. Və bu günləri Rusiyanın tutalım Ukrayna üzərinə getməsinin kökündə də onun əhalisinin Ukrayna əhalisindən qat-qat çox olması da mühüm önəm daşıyır. Və ona görə də bax dediyin kimi bu məsələlərdə indi biraz yuxarıdan uzaqdan gəldik. Və İranın son prezident seçkilərində Pezeşkiyanın ilk prezident günündə ona qarşı olan bu təxribatın özündə də hamı düşündü ki, İran mütləq şəkildə buna cavab verəcək. Amma Pezeşkiyanın öz dilindən bu yaxında səsləndirdiyi fikrə görə ki, biz Qərbə inandıq, Qərb bizi aldatdı. Bunlar bildirdilər ki, siz deməli heç bir cavab verməsəniz, biz bu məsələlərini sülh yolundan yoluna qoyacağıq və İranın da üzərindən müəyyən embargolar götürüləcək. Amma göründüyü kimi İsrail bir yerdə durmadı. İsrailin bu mövcud hakimiyyəti daha geniş addımlar atdırmağa başladı. Deməli, Qəzzada bütün orada olan şəhərləri, məsaj məntəqələri yerlə yeksan elədi. Ondan sonra isə artıq Beyrutda, yəni Beyrut mərkəzi olan Livanda quru qoşunlarının hərəkətinə başladı. Nəsrullah öldürüldü. Digər liderlər öldürüldü. Məsələ bundan gedir ki, və həmçinin o məlum, bizimkilərin də çox bəhəbəhəndən yaydığı o məlum ki, o telefon partlayışı planı, bütün bunlar hamısı aydındır. Kəşfiyyatdır, müəyyən təxribatlardır. Və sonra 50 nəfər öldü, 2000 yaralandı və sonra. Axı orada milyonlarla insan var, hansı ki bugün İsrailə qarşı əli silahlı görüşməyə hazırdır. Siz onların da hamısını mı məhv edəcəksiniz? Axı bu yol deyil. Yəni, Netanyahu hakimiyyəti düşünür ki, mən bugün əgər Qəzzada məsələlərini bitirib, deməli, Livan üstünə gedəcəyəmsə, orada Nəsrullahın yəni, dəstəsi, yəni o həmin məlum qruplaşmaların da axırına çıxacaq. Bu mümkün olmayacaq. Niyə görə mümkün olmayacaq? Ona görə 2006-cı ilin avqust ayında sən bu hərəkəti elədin. Quru qoşunlarla getdin və həddən artıq böyük itki verdikdən sonra geriyə çəkilməli oldu. Bu qoşunlar ən azı sayı özləri deyirlər 100 mindir. Amma haradasa 100 min olmasa da 50 min bugün sırada qoşunlar. Bu qoşunlar, orada olan qoşunlar tutalım Qəzzanın hər tərəfdən bağlıdır və bugün də bildiyimiz kimi onun yegana çıxışı da İsrail silahlı qüvvələrinin nəzarətindədir. Amma Livan ayrı bir dövlətdir. Və ora giriş var, çıxış var. Onların tamamən oradan ora gəlib getmək elə bir problem deyil. Onlara hansısa bir silahın çatdırılması və bugün İsrailə qarşı döyüşmək istəyən istər Xristiyan olsun, istər Sünni məzhəbinə, istər Şiyə məzhəbinə, istər İxvan qardaşları. Bunlar hamısı təşkiyələr deyil orada. Amma onu İxvan ki götürək, hansı ki Erdoğanın da orası simpatiyası var, hansı ki Nursi özü o qanadın üzvü idi, hansı ki bu günləri həmin Qəzzada döyüşən, bu, deməli onlar da həmin qurumlaşmaya, həmin cərəyana aiddir. Və onların hələ sabah ora gəlməsi, İsrailə qarşı döyüşməsi başlayacaq, cihad başlayacaq, onda necə olacaq? Və bu günləri dediyimiz kimi söhbətdən yayınmayaq, İranın son həddə çatması, yəni İranın bu zərbələri vurmağa sövq edilməsi, mütləq şəkildə onu qaşıyaraq, qıcıqlandıraraq müharibəyə cəlb edilməsi gəldi nəticədə o verdi ki, məlum hücum baş verdi və məlum hücum əvvəlki hücumdan tamamən fərqləndi. Yəni əvvəlki hücumda bildiyiniz kimi əsasən gedənlər dronu idi, pualar idi və ondan sonra çox az saylı raketlər vurulmuşdu və o raketlərin vasitəsilə də hədəflər vurulmuşdu. Amma indi sırf şəkildə müxtəlif deməli ölçüyə malik, partlayıcı gücə malik, sürətə malik ballistik raketlər. Bu ballistik raketlərin hardasa deməli 100 səhv etmirəmsə 81 deyirlər də İsrail tərəfi. Ki atılıq İran tərəfindən tam rəsmi bir səsləndirilməsə də rəqəm 200-250 hətta 300-dən yuxarısı deyilir. Amma ümumən kənar müşahidəçilərin bildirdiyinə görə 200-dən bir qədər artıq raketlər atılıb. Və İran tərəfi deyir ki, bizim raketlərin 80% hədəfə dəyib. İsrail tərəfi isə deyir ki, o raketlərin biz 80%-ni vurmuşuq. Və ikisinin ortalasaq əgər,
təxminən 50% raketlər hədəfə dəyib. Buna normal sayıla bilər. Bu da özünün dəmir qubbəsi ilə, havadan müdafiə qubbələri ilə fəxr edən İsrail üçün doğrudan da çox böyük bir sınaqdır. Çünki hədəflər özü də hamısı deyildiyi kimi Massadı və ən əsası İsrailin fəxr etdiyi hərbi bazalar. Bildirirlər ki, F-34-lərdən və F-16-lardan və digər deməli təyyarələrdən 20-sindən artıq vurulub. Bu barədə dəqiq məlumat yoxdur. Mən çox araşdırdım. Ona görə ki, İsrail əvvəlki hücumlardan sonra bunları üzr istəyirəm, bunları qorumaqdan ötəri danışılmış yəni şəkildə onu Kipr adasına aparır. Yəni o onları qorumaqdan ötəri. Amma bazalar vurulması İsrail özü də təsdiqləyir. Amma bildirir ki, ölən yaralanan yoxdur. Amma eyni zamanda həmin hücumlarla bir yerdə İsrailin daxilində bir neçə terror aktları həyata keçir. Bu terror aktlarından bəzisi özünü partlayanlardır. Bəzisi silahlı şəkildə gəlib cəmaata atəş açırlar. Və bildirildiyi kimi ən azı 8 nəfər həlak olur. Və bu da davamlı şəkildə gedəcək. Sən bunların qarşısını ala bilməyəcəksin. Və onun nədən arxayınlaşıb bu qədər hücuma getmək, burada İsrailin göründüyü kimi hakimiyyətinin bir məqsədi var ki, mütləq şəkildə İranı bu işə cəlb eləməklə Amerikanı və digərlərini anti-İran koalisiyası yaratsın və İranın üzərinə hücum etsin. Təbii ki, burada dediyimiz faktorlardan və digər faktorlardan çıxış eləyərək İranın quru hücumuna məruz qalması bu mümkün olan bir şey deyil. Çünki dediyim kimi İranın quru qüvvələri çox güclüdür. Yəni ora gələn hər hansı bir qüvvə olsun, onlar mütləq şəkildə məğlubiyyətə düşər olacaqlar. Amma burada bir məsələ var ki, daima Fars körfəzində Amerika gəmiləri, hərbi gəmiləri keşik çəkirlər. Və burada bir məqamı da mütləq şəkildə biz çoxları bilmir. Deyək, hələ Şah İsmailin vaxtından, ondan da öncə Fars körfəzi İrana məxsus olur. Yəni o dövrü ki, İran dövləti. Təxminən 106 illiyinə Şah İsmail onu icarəyə verib Hollandlara. Şah Abbas hakimiyyətə gələndə, 106 ildən sonra isə onu onlardan alıb. Və o dövrdən bu günə qədər də İran körfəzinə daxil olmaq, o boğazdan keçmək və oranın bütün gömrük məsələsini, sərhəd məsələsini həyata keçirən İran. İranın dəniz qüvvələri. Orada 3 yol var. Yəni 3 xətt var, kanal var. Çünki hər yerdə dənizin hər yerindən gəmi hərəkət eləyə bilməz. Oradan keçərkən mütləq şəkildə prosedur qayda belədir. İran sərhədçiləri, Dərbi dəniz sərhədçiləri gəlirlər, yoxlayırlar, sonra buraxırlar. Təbii ki, buraxmaya bilməzlər. İndi o məsələlər qalın Dardanel boğazında da vəsaitdə indi bu dərinliyə getməyir. Və onların oradan çıxmasa əgər, onlar İranın nəinki raket zərbələrini, hətta qıraqdan qoyulan yüksək deməli uzağa vuran artilleriya zərbələrinə buna görə də mütləq şəkildə Amerika rəhbərliyi bildirir ki, sən elə bizə biraz mövlət ver, biz gəmilərimizi oradan çıxaraq. Ondan sonra biraz anti-İran koalisiyası düzəldək və ondan sonra hərəkət edilir. Ancaq göründüyü kimi Netanyahu hakimiyyəti çox şeylərə söz verirsə, ona əməl eləmir. Və o tələsir, mütləq şəkildə İranı vurmağa tələsir. Amma indi İranı vurmaq üçün onun təbii ki, raketləri var. Bu raketlər kimin ərazisi üzərindən uçacaq? İran raketləri uçdu İraq üzərindən, Yardan üzərindən, deyil mi? Bəs indi onun raketləri hardan uçacaq? Əgər onun raketləri bu müsəlman ölkələrindən üzərindən uçub İrana gələcəksə, o müsəlman ölkələrinin ictimaiyyəti buna necə bağlı? Və onlar bildirdiyi kimi, İranın vurduğu kimi tək hərbi obyektləri deyil, neft yataqlarını, mülki obyektləri vursalar, ona ətrafda olan ölkələrin daha doğrusu, müsəlman cəmiyyəsi, ümumiyyətlə insanlar, elə xristiyanlar olsun, necə baxacaqlar? Buna sıcaq yanaşacaqlar mı? Xeyr. Digər bir tərəfdən elə havada deməli husilərin üzərinə bunlar uçaqlarla, hərbi uçaqlarla bildiyi kimi hücum eləmişlər. Eyni qaydada əgər İran üzərinə bu hücumlar baş versə, bombardıman başlasa, təbii ki, İranın da özünə məxsus çox güclü deməzdim, amma ən azından S-300-ləri var, onlara müqavimət göstərəcək
Və onların yenidən geriyə qayıtması həmin dövlətlərin üzərindən bu artıq İrana müharibə elan eləmək deməkdir. Niyə görə biz daima, prezidentimiz daima bildirir ki, bizim ərazimizdən, elə mərhum Heydər Əliyevin vaxtında da daima bu fikir vurgulanır ki, bizim ərazimizdən İrana heç bir təhlükə ola bilməz. Biz qonşuyuq, biz qardaş xalqlarıq. Bu mümkün deyil. Amma oradan olarkən İranın artıq özünün belə bir imkanı yaranır ki, həmin ölkələr də ateşə tutsun. Həmin ölkələrin, İsrail deyil, nə də Amerika deyil, İranın hücumlarına cavab vermək imkanı yoxdur. Ən güclüsü Səudi Ərəbistandır, bir husilərin ötəsindən gələ bilər. Məsələ bundan gəlir. Məsələ bu dərəcədə qəlizdir və bu qəlizliyi yaradan da mütləq şəkildə İsrailin bugünkü hakimiyyətidir. Və İsrailin bugünkü hakimiyyəti bəlkə də bu vaxta qədər baş verən İsrail-Ərəb müharibələrindən ən uzununu bugün həyata keçirməkdədir. Artıq bir ildir. Bir il tamam olacaq 3-4 gündən sonra. Nəyə nail olubsan? Şəhərləri düzdüyübsən, Qəzzada olan 5 şəhəri, ən azından 15 min uşaq qətl edibsən, mən buna qətl deyirəm, mən buna sözümü demirəm. Humanitar təşkilatlardan gələn Avropalı həkimlərin bildirdiyinə görə öldürülən 15 min uşağın əksəriyyəti başından vurulub, nişan alınıb. Əgər sənin snayperlərin, əsgərlərin uşaqları başından nişan alıb vurursa və bu minlərlə uşaqdırsa, bu təsadüf ola bilərmi? Deməli, sən bir xalqı, bir milləti yer üzündən silməklə məşğulsan. Bu cinayətdir və bu cinayətə həmin ölkənin bugünkü rəhbəri cavab verməli. Məsələ bundan gedir və mən düşünürəm ki, əgər doğrudan da İsrailin, Amerikanın sözünə qulaq asmadan bu cavab olacaqsa, təbii ki, İranın da cavabı olacaq, təbii ki, İranın da ətrafında koalisiya yaranacaq, təbii ki, İranın dinc obyektləri, deməli, neft obyektləri vurulacaqsa, Amerikanın qərbin ən əsas kimsə ona qarşı iştirak edirsə obyektləri də vurulmaq təhlükəsi qarşısında qalacaq. Onlar bunu illərdir deyirlər. Buna yol verməmək üçün artıq dişsiz bir quruma çevrilmiş təbii ki, BMT digər ölkələr hərəkət keçməlidir. Region ölkələr hərəkət keçməlidir və bunun ən böyük məsuliyyəti daşıyan yenə də Amerika Birləşmiş Ştatları. Mən bilmirəm nə qədər sənin sualını əhatə eləyə bildim, amma vəziyyət bu qədər ciddidir və yenə də deyirəm, yeni bir prezident rəisidən sonra, yeni bir və özünün daima islahatları ilə, ondan sonra qərbə yönəlik mesajları ilə gündəmə gələn yeni bir prezidentə qarşı mələ gəlir ki, onlar lazım diqqət göstərilmədi, əksinə tam şəkildə onu Sebahın qarşısında pis vəziyyətdə qoyurlar. Çünki, yəni də yaxşı bilirsən ki, bu müharibə, bu sonuncu hücumları təşkil edən Sebahdır və bir daha qeyd edirik ki, Sebah ayrıca bir qurumdur. Onun həm havadan müdafiə, həm hava qüvvələri var, kəşfiyyatı var, rəqidi var, eləcə də müdafiə naziri var. Və bunları birlikdə birləşdirən baş qərargah rəisləri özü də birbaş olaraq Ali Dini, Ruhani deməli, tabidir, Xamineyə tabidir. Çünki Sebahın özü bugünkü seçilən prezidentə tabi deyil. Məsələ bu yerdədir. Ona görə də düşünürük ki, heç olmasa dünyanın tərəqqipəvər qüvvələri, ağıllı insanları, ağıllı rəhbərləri, dövlət rəhbərləri mütləq şəkildə bu məsələyə bir gözün verib onu cilovlamalıdırlar, bu məsələni saxlamalıdırlar. Çünki bu böyüyərsə artıq dünya müharibəsinin başlanması qaçılmaz olur. Tərlan bəy, biz Azərbaycanı təbii ki, bizim azərbaycanlıları ən çox maraqlandıran məsələlərdən də biri. Əgər bu proses dediyiniz kimi uzanarsa əgər və təbii ki, Sepahın Azərbaycana münasibəti də, yəni İran olsun, İran siyasi hakimiyyəti münasibəti həmişə fərqli olub, Sepahın münasibəti həmişə fərqlidir. Bunu demək lazımdır. Və Azərbaycana qarşı ümumiyyətdə hansı təhlükələr var? Və bu təhlükələr ümumiyyətlə nə qədər realdır və Azərbaycan ümumiyyətlə burada necə davranmalıdır? Belə götürəkdə Azərbaycan Türkiyə kimi bir dövlətlə həm həmsərhəddir, həm də müttəfiqdir, həm də qardaşdır. Eləcə də bu Türkiyə dövləyəsi bildiyim üçün İranın qərbində yerləşir. İranın cənubunda yerləşən Pakistan kimi nüvvə dövləti ilə Azərbaycan çox yaxın əlaqədədir. Onunla da müttəfiqdir. Və Azərbaycan rəhbərliyi dediyimiz kimi dəfələrlə hükmətimiz bildirib ki, Azərbaycan tərəfindən İrana qarşı heç bir hərbi təhdid ola bilməz və olmayacaq. Belə olduğu halda mən düşünmürəm ki, İran tərəfi Azərbaycana hər hansı bir
hücum etsin yaxud raket zərbələri etsin. Yəni bunun üçün heç bir lüzum yoxdur, səbəb yoxdur. Təbii ki, Azərbaycan rəhbərliyinin də son vaxtlarda, mətbuat Azərbaycan əvvəllər gördüyüm kimi ötən ildən biraz soyunma yaranmışdısa da, son vaxtda gördüyüm kimi Azərbaycan və İran arasında münasibətlər istiləşir. Mən düşünürəm ki, belə də olmalıdır. Və yəqin ki, Azərbaycan diplomatiyası, Azərbaycan rəhbərliyi də bu gündə lazım olan addımları atacaq. Və ümumən bu tək bizdən asılı deyil. Əgər regionda doğrudan da müharibə qızışarsa, təbii ki, bu bilavasitə bizə zərbə olmasa da, ümumən Azərbaycana bunun zərbəsi. Eləcə də region ölkələrin hamısına dəyəcək. Əgər orada mənim qardaşıma qarşı bu olursa, orada dinc insanlar həlak olursa, təbii ki, burada qaçqınlar ordusu yarana bilər, təbii ki, burada qiymətlər qalxa bilər və təsəvvür edin ki, bugünkü Fars kövrəsində olan su, dəniz suyu nisbətən digərlərinə çox təmiz olduğuna görə, İranın qarşı-qarşıda olan deməli, Fars kövrəsində istər Səudi Arabistanı, istərsə də o qısı dövlətlər, Oman və s. Onlar o sudan istifadə edirlər içməli su kimi. Və təsəvvür edin ki, İran OPEC-də ikinci bir dövlətdir, bu neft satan bir ölkə kimi. Eləcə də OPEC-in digər ölkələri orada yerləşir. Və əgər burada müharibə qızışacaqsa, təbii ki, o körfəzdə də olacaq və neftin qiymətinin $200 aşacağı barəli gözlənir. Hətta daha çox. Və bu dünya iqtisadiyyatçı nə demək olduğunu artıq ifadə etmək belə dəhşətdir. Buna görə də hər bir halda bunun qarşısı alınmalıdır, mütləq şəkildə alınmalıdır və mən düşünürəm ki, burada həm Rusiya, həm Türkiyə, həm də Pakistan, həm də Çin Xalq Respublikası yəqin ki, bu məsələdə səylərini artıracaqlar. Doğru. Təlim bəy, sizdən indi hərbi məsələləri danışdıq, siyasətdən, beynəlxalq siyasətdən danışdıq, amma ölkədə baş verən bir məsələ ilə bağlı sizin fikrinizi almaq istəyirəm. Sizin ümumiyyətlə ixtisaslarınızdan biri rəsimdir və siz hətta bu sahə üzrə də universitetlərin birində dərs deyirsiniz və Azərbaycanda və bildiyim və onu da deyim ki, siz həm aşıq oğlusunuz və Aşıq Ələsgərə bu yaxınlarda bir heykəl qoyurdu və Azərbaycanda hər nədirsə, hər bir heykəl qoyulandan sonra bir dənə bir oyun çıxır. Yəni, bu sahənin adamı oldu, olmadı, hələ bir tərəfdən, yəni, yazıq Lütfizadə ilə bağlı da nələr elədilər, yəni nələr gördük biz onu. Çoroğlu ilə bağlı, ümumiyyətlə, hətta o qıratı Poniyaza doxşadırdılar, yəni belə bir həddə gəlib çatmışdı məsələn. Və bu nəyin aqri? Məsələn, Aşıq Ələsgər, məsələn, götürək Lütfizadə ilə bağlı, başa düşdük, Lütfizadə xaricdə yaşayıb, heç Azərbaycanda olmayıb, başa düşdük, bunu insanlar bəlkə də sevməyə bilərdi və yaxud da ki, nə? Amma Aşıq Ələsgər ki, bir mənalı insanların heç birinin buna qarşı hansısa bir səhv bir fikrini mən yenə qədər ən azından şahid olmamışam. Yəni, elə bir adamlardır ki, elə bir şəxsiyyətdir ki, elə bir, ümumiyyətlə, elə bir bu aşıqdır ki, onunla bağlı bir dənə olsun mənfi nəyəsə rast gəlməmişim. Sual yaranır. Ümumiyyətlə, bax, Aşıq Ələsgərlə bağlı qoyulan bu heykəl, ümumiyyətlə, niyə bu qədər gündəmə çevrildi, niyə insanlar bu qədər belə aqressiv davrandı, bunun səbəbləri nədir və bir siz həmi bir aşıq övladı kimi, həm bu incəsənət sahəsində həm çalışan şəxs kimi, bunlarla bağlı bir fikriniz deyin. Yəqin sən mənim bu iki gündə statuslarımı, paylaşımlarımı gördünsən, ona görə də fikir bildirirsən. Məsələ ondadır ki, mən də bunu anlaqla qarşılamağa çalışıram və hörmətli bizim xalq rəssamı Natiq Əliyev və bildirim ki, o həm də bir professor olaraq Azərbaycan Rəssamlar Akademiyasının rektorudur. Mən orada çalışmıram ki, desinlər ki, Natiq müəllimə yarınmaq üçün edirsin. Mən heç yaxın tanışdığımız da yoxdur. Uzaqdan bir sənətkar olaraq hörmətim var. Amma bu məsələ belə olanda mən bunun səbəblərini həmişə də analitikinə məşğuluqsa, azdan çoxdan bunu araşmağa çalışdım və mənə belə gəlir ki, bu qızıq o prezident həmin görüşü keçirərkən, heykəlin açılışında, tədbirdə olarkən, ora yığışan bəzi adamlara qarşı insanların münasibətindən dolayı. Mən bunu açıqlamaq tam istəmirəm. Biz bildiyimiz kimi aralar olan münasibə, Çingiz Abdullayeva, məsəl üçün orada olan o bizim Neftçaladan seçilmiş Tənzili Rüstəm Panlıya olan münasibət və s. Və mənə elə gəlir ki, bunun kökündə əsasən bu məsələ dayanır. Və həm də ötən dəfə də demişik ki, ümumiyyətlə bu tendensiya ki, var,
filan kəs filan yerdəndir, filan kəs filan yerdəndir. İndi siz təsəvvür edin ki, rəhmətli Aşıq Ələsgər dirilə gələ və burada olan o müəyyən öz yeri barədə sözləri eşidir. O adam hansı hala düşər? Bax, o dövrdə elə bir şey olmayıbdır. Bu hansı haldandır, bu haldan Aşıq Ələsgər Şirvana da gəlib, Qarabağa da gəlib, bu elahtardır. Eləcə də Yunus Emirə. Yunus Emirənin niyə görə bütün Türk elahtlarında qəbri var? Onun olan məhəbbətdəndir. Məsələn, onun biri də bizim Qax rayonunda. Və heç kəs də bilmir ki, Yunus Emirə hardır dərin olur. Niyə? Ona görə ki, hər özünü onun üçün bir abidə qoyur. Və mən də ona görə uşaqlığım, mən də sən oxudun, yəqin ona görə bilirsən, daima bu kitabların içində, bu sözün söhbətin içində böyüdüyüm üçün mənim üçün Ələsgər ilə mənim olur da. Ay, bu göyçəlidir, ay, indi motuşu, üzr istəyirəm ifadə, bu yerazdır, nə bilim, qədər. Ay, elə deyilik, bu hamısı mənim deyil. O fərqi qoyduğuna görə müəyyən insan var kimisə. Bax, bu ondan da olur. Həm də ən əsas bir bəlamız olan dayaq dedim dayı. Əgər azdan çoxdan mənim fikirlərimi baxan qoyulubsa da, mən məsəl üçün Müslüm Maqamayla qoyulan heykəli bəyənməmişəm, o barədə fikrimi bildirmişəm. Körol haqqında da demişəm, fikrimi bildirmişəm. Amma yaxşıya yaxşı demək lazımdır. Mən bunu təkcə ona görə yox. Yaxşıya yaxşı demək lazımdır və mən düşünürəm ki, bu məsələdə bu tərs tazı sinəsinə baxıb çalmaqla deyil də, burada bir hərəkət vericilik olmalıdır. Heykəli 360 dərəcədən baxmaq lazımdır. Bu heykəl elə tək barəlyef deyil ki, buna yağın mənim çəkdiyim şəkillər deyil ki, yüzdən baxasam. Bunun arxasında yağından, solundan da baxılır axı. Ona görə hər tərəfdən bu baxılmalıdır. Və mən düşünürəm ki, indi bir qədər keçəndən sonra insanların gözü öyrəşəcək və elə Dədə Ələsgərin şeirlərini insanlar bir daha gedib mütaliə eləsinlər. Çünki doğrudan da o Dədə Ələsgər niyə görə digər aşıqlardan bu qədər üstündür, bu qədər fərqlidir? Ona görə ki, o savadının azlığına baxmayaraq həm də bir sufidir, bir alimdir, bir haqq qaşığıdır. Köçürsən, əgər oxudunsa mən orada yazmışam o barədə ki, aşıq olub tərkib vətən olanın əzəl başdan pir kəmalı gərəkdir. Oturub duranda ədəbin bilə mərfət elmindən halı gərəkdir. Onun şeirləri içində bu məsələ sufiliyə o qədər vurgulanma var ki. Sən də bilirsən ki, elə mən də bu sufilərin məsələlərindən maraqlanmam, işlərimdə həmişə ona üstünlük verirəm. Və bu işlərdən biri də bugün mənim divarımda asılıbdır. Görünür orada? Bəli. Görünürmü? Bəli. Bax, orada olan sufinin özü dörd cəhət. İndi mənə də bunu tutalım, orada hava var, torpaq var, su var. Bir də aşağıda şam var, yəni od var. Dörd cəhət. Süsürsən, yaxud gəlir, burdan gəlir, aşıq odur kim qılır canın fəda cananına, meyli canan etməsin, hər kim ki qıymaz canına. Canını canana verməkdir kəmali aşıqın. Verməyən can, etiraf etmək gərək nöqsanına. Heç kəs, canan üçün. Canan burada Allah deyil. Can verməyə laf etməsin ki, gəlibdir bu yalnız Füzuli şanına. Bu ocaqdan, bu qaynaqlardan süzülüb gələn məsələlərdir bunlar. Hamısı bu da gəlib yetişib, təbii ki, Aşıq Ələsgər də onu biraz da ucaldıb, biraz da genişləndirib. Və yaxud Aşıq Ələsgərin dörd kitab hər yana yolu göstərir. Nəfs ilə mərifət olur şeş cəhət. Elə əmr eylədiyi qüdrəti qadir, bu əmrə qol qoyan tez təpar nicad elə etiqad. Ay, balam, sən Ay xanım, Ay jurnalist, da bir gün buradan yazırsan, bir gün olur. Hətta gəl qollardan bir oxu da, bir ürəyə sevgi gəlsin, rəhim gəlsin, ədalət gəlsin. Bu belə olmalı da, ona görə biraz da mən apardım başqa yerə. Amma bunları biz deməliyik, bilən adamlar deməlidir və Natiq müəllimin mən bu günləri o verdiyi qısa, ancaq məntiqli bir müsahibəsini sənin həmkarları tərəfindən qələm alınan müsahibəsini paylaşdım. Yəni deyir, axı, mən bunları qəbul etmirəm. Çünki bu insan oturub onu oxuyub, öyrənib. O dövrdə mən biraz da məlumat verim hörmətli tamaşaçılara ki, hələ onun 150 illik yubileyində 70-ci illərdə aradakı məhrum atamda iştirak edir ki, dəvətlə məxsusi. Bu dəvətnaməni mən almışam gələn çapardan. Onu mən vermişəm, bu xatırımdadır mənim.
Və o dövrdə Böyükağa Mirzəzadə xalq rəssamımız. Ona verilib dövlət tərəfindən tapşırıq. O da gedib Göyçüyə, kəndə, Kəsəyə o işini görən adamlarla danışıb. Oğlu rəhmətli Talıbla danışıb, onu əsas götürüb, onun solaqay olmasını və onun portretini yaradıb. Necə ki, rəhmətli Mikayıl Abdullayev Nəsiminin portretini yaradıb, hər şey ondan götürüldü. Eləcə də bu heykəldə də, bu artıq tablo deyil axı. Bu məsələlər öz əksini tapıb, ona görə düşünürəm ki, elə insanlarımız zəhmət çəksinlər, gedib çox uzaq da deyil, Başkanov küçəsində abidəni ziyarət eləsinlər və mənə elə gəlir ki, o ziyarətdən sonra gedib bir 5-6 dənə də aşığın şeirini bir də bu yaşda oxusunlar dərindən və ondan sonra da mənə elə gəlir ki, onların fikrində çox bir dəyişikliklər olacaq. Mən sənin vaxtı çox almadım ki, şeirə biraz mən apardım, mən də məcbur oldum ondan deyil. Yox, yox, qətiyyən əlaydı. Təşəkkür edirəm Tərlan bəy, minnətdaram. Həm siyasətdən danışdıq, həm aşıqlardan, həm şeirdən, hər şeydən danışa bildik bu dəfə. Minnətdaram sizə, vaxt ayırdığınız üçün. Bilirəm, dərs tələsirsiniz, vaxt ayırdınız. Çox sağ olun, var olun. Siz də sağ olun dəvətinizə görə və mən düşünürəm ki, elə bu rəssamlar içərisində, ümumiyyətlə rəssamlar digər sənət adamlarına nisbətən biraz lal dinməz olurlar. Biraz səmimi, çox belə də sən deyən hayli küylü olmurlar deyənə. Onların üstünə çox yerimək lazım deyil. Onların elə mən kimi mətbuatla əlaqəsi olan və onun da sənin kimi çoxlu dostları var və lazım olan yerdə həm tənqidimizi də deyəcəyik, həm də onların tərəfini tutub təriflərini də deyəcəyik. Ən əsas odur ki, obyektivlik etməsin, həqiqət öz yerini tapsın. Doğru. Təşəkkür edirəm. Var olun, minnətdarım.